Səhər saatlarından insanlar bayram namazı qılmaq üçün mərkəzi cümə məscidinə toplaşıb. Bayram namazından sonra dualar oxunub və insanlar bir-birini bayram münasibəti ilə təbrik ediblər. Başqa günlərdə milyonlarla heyvanlar kəsilir, onlar ancaq imkanlı insanlar faydalanırlar. Amma qurban bayramında, qurban günlərində kəsilən heyvanların ətindən ancaq kasıb insanlar, yoxsul insanlar, fağır insanlar faydalanırlar. Ona görə də qurban bayramı gözəl bayramlardan birisidir ki, imkanlı insanlarla imkansız insanlar arasında sevgi, məhəbbət, körpü qurulur. Qurban bayramında qurban kəsərək kimsəsizlərə paylamaq adətdəndir. Bu xeyriyyəçiliyə kanalist də qoşulub. Qurbanlıq qoyunlar kəsilib və az təminatlı ailələrə kimsəsizlərə paylanılıb. Anar Nağıyev, Vasif Lətifov, kanalist xəbər.